Canı oyayım, lazımdır ölü. Gəlmə, atacam özümü. Azca burad dənizin suyu mındarama. Cicam. Adın nədir? Paltaros soyun deyim. Sən ölməyəsən, bambılın cicdənin əlində qalmış o qeyi. Roza. Roza, niyə ölmək istəyirsən? Bugün nişanlım mamasıyla bizə gəlmişdi. Mən də otağa girdim. Nişanlım mənim görən kimi dedi ki, mama Roza gəldi. Olar bir dənə söz soruşum. Ha, soruş. Beyinsiz yaşamaq çətindir ölü sənə üçün. Anlamadım. Biləm. Əbili, sey danışma. İzvinite, pajalustaq. İş gücdə yoxdur, atıram özümü. Düzəldim də sən mən işə. Hə? Zarafasız düzəldərsən mən işə. Xala denikimiz işləyirsən də o yandı işləyərsən. Bırak eləmi. Ay binə, qız zarafatdan gəvərdi. Cek məni zorla nişanlayıblar. Torbağı tikiblər. İnansan evlənmək istəmirəm. Sevmirsən onu? Başa düşmədim. Tüneli uveşego. Biz tərəfdə elə şey olmuyor. Tapişərlər, istəşərlər, evlənərlər. İndi güyəsən pullu kişi istəmirsən, hə? Hə, külü qoyum təpəmə. Adam bu boyda heç durum olmaz. Bu nə səviyyəsi suallarda verirsən? Miyəni dənizdən çıxardığın üçün təşəkkür edirəm. Salam aleykum. Ay, 53 salam. Dümbələk. Bir dəqiqə dəyən görümə, bura mənim zonamdır. Sən təpdir burdan. Davaya idi nafik. Oy, vəhşi. Bu nədir tutuf sən əlində? Ay, nə gözəl şəkildir. Rəssamsan? Hı-hı. Allah ləyəq o verməsin, bu nədir? Qoltuğun altında 40 mil. Görsən necə gözəldir, sanki gözlər qəlbini göstərir. Bu böyük talantdır, sən insanları hiss edirsən. Səni də hiss edirəm. Nə hiss edirsən? Tər iyivi, öldüm burada. İran təranələri. Qəqəş neçəncə kuruqdur? 10. Bəqəş kubuq bizimdir. Gəlin, görək, gəlin. Xırdalanan bir mağdan. Bir nəfər də gəlsin, çıxırıq. Gəmi batıran kişi. Topazın çəkə hərə qoymuşsan? Bayram be. Qəqəş bunu 20 qəpi olmaz. 20 qəpi yox. Aa, siz İnstagramdakı məşhur Vaynersoz. Ha, bu mən Sıfan Atozam. Bütün şəkillər özü like eləyirəm. Vur, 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 vur. Geçin. Cek, cedah bizdə sürüşək də. Mənim uşaqlarımla arvadım ardadır. Nə işini çəkdim. Hazırlaşın. Bək yapışında adrenalin olacaq. Hayır, bir deli yaxma olan nəzət elədi. Bak, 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 bak. Dünən axşam yenə harda veylənirdin? Qızlarla qara sevdiyə baxırdıq. Qara sevdə, ha? Yalancının ataba atasına nəhlə! Azaz, yenə Leonardo DiCaprio ilə şıllaq atırdın? Kim almışsan, əlsən? Planşetdə televizor deyən sən də ölüydün? Bugündən sonra zırt görəsən iPhone 7-də. Nə olar ki, al da... Caydır. Bilirsən ki, sevir onu yürə. Ay, qaqaşım, sevmir səni bir daha elmədə. Beynimlə oynamayarsa o zaman. Mab espridəli rasim deyirlər. Yəni ki, qıqışsın göz oziyim. Hörmətə hörmət. Yəni, həblə şeylər eləyirsə, olsun ki, həblə şeylər eləmək olmaz. Mama uşaq olmayayım belə. Xotay! Cişdən nə sən əsən? Tamam, mən cişəm. Sağ ol, indi iki yerə duracam. Gözü birləri tulla! Tullamırım.
Sen bir dakika bırak ya. Abracım dedim. Çat. Sen bırak. Al bunu bana. Vurma. Baba ya. What the fuck bitch. Hayacanlanıbsan ya. Bir kırık. Boy ne olur ki paçamı? Polis olacağım. On çok. Miyan böyle uverinle danışmazdım. Gör kıymetlerin ne gündadır. Ne olsun ki? Canın gazlar olsun kesilirsen. Miyallim pul veririm düzeldir o da. İndi pul zat çeşmir atam. Allah nece pul çeşmir? Allah röngünde vurup çeviririm. Böyle küçük. Özü o yakın hisselim ha kakaş. Ha malakas olsun. Ben ferri beynim yok da. Babayın da vızgıt mehtabından. Pulla Mahir'i Aysel'i ülkeri kesirsen beni niye kesirmirsen? Ha bu deyge kellen koyacağım. Koymayan da söyleyeceğim. Hı! İçimi hürme, çaftar mazafaka. Üniversitete girmesen mamam amaçlanmayacak. Ere, nokta baş, nenemin gavri çileyerem seni. Çilemeyen de. Ne oldu, dokunca atma be. Ha bu mesele ha burada heble kalmayacak. Sır! Beden almayız kapı, yavaş sır. Daha bura razılaşarız. Ne kadar hürmetli yazsan. Topazdan 30 manat pul tutmuşam, onu versem onlar. Onlar. Ancak mamam bilmesin topaz oynayıram oldu. No problem. Nokta baş! Acaba! Ayma sen o yana dur. Yok, niye? Ha bu uğraşmam 30 manatımı alıp kıymetimi de düzeltmeyi itti. Mamam bilirsen bu pulu topazdan tutmuşsan. Utanmaz topaz oynayırsan yine. Atsan at kalbime öldüreceğim. Ya topazı tercih edeceksin ya da öldürmeni. Tutuldunsa var nokta. Gideceksen etap. Zona giren de adı bu denen. Dava ya işte. İştemirim. Sen işledin işlemedin. Geleceğiler azap. Harsa girip narada yat. Ay Bırat, ay Bırat. Yine türüme. Yine gazamat. Ay Bırat, ay Bırat. Yakışısın azal be hayat. Ay Bırat, ay Bırat. Boy, Batman dayı. Düzün deme. Ha, indi içeride misin? İçerdi ya. Çok içeride kalma. Kötü ve soğuğu var. Geçek Globus'tu. Oscar'da ay bala ne Globus? Aa çaştı mı Globus neydi Oscar? Hehehe, nesel pis şey gelir, öyle bir istifade olunum Türk'ün mesele. Aa, Rembo emi de buradadır, şekillemsen sonra vasıfasından gönderersen. Bu aralar güya kimse kuş deyip ki ben ölmüşüm. Ben istemeyen ölsün. Hamısı sen zibirlerinde, bak başın girmeyen yere o zadıva soğma. Çok hoş vaxtım. Bu kadar şıllık attım. Salto zad vurdum. Axır ki ma da asgar verdiler. Çok cındır adamsan. Bu Rembo ancak kinoylarda böyle güclüdür. Keçen defa blokun kabanda tutup döşedi mi? Cappa gürüp. Deden güp. Dappa durup. Bir tuş. Ne yaparsın sen böyle? Cehennem ne burada? Anlardım ki ama. Senin ölen yerin bezehlik kabrini. Seni laylay değenmemenin noktalarını. Yakşı oldu sana. Senin dozakını pamadın çekenlerimi. Senin pasport peçeteliğin pirindir kraskalarını. Ben öğümü yıktım ki Allah'ta sen öğrenirsin. Fızgıt. Hazırsan kaka. Adin, dva, piyat. Pencereden taş şehir. Ay peri bak, peri bak. Ay ciddi öyle mi? Kakış o nedir ki kadınlarda ayda bir defa olur, bir hafta kurtarır. Dayı onun başka manasını bilmirem. Kişinin maaşı. Ay kişi. Biraz daha ağır olun da. Ne seçin o? Geri var yeti. Sevgilim benden ayrılıp bilmirem, dönmese ne kalacağım? Dönerse senin.